Mən fəxr edirəm ki, dünyaya türk doğulmuşam, türk gəlmişəm. Onunla yaşadığım illərdə və bugündən sonra yaşayacağım illərdə fəxr edəcəm ki, mən türkəm. Eşq olsun bütün türk dünyamıza. Allah Teala türk dünyamızı qorusun. Allah Teala gün o gün olsun ki, Turan dövlətimiz yaransın. Bütün dünyada türk türklüyün sübut eləsin. Və eləyəcək də inşallah. Amin inşallah. Məni bu günləri qələbə sorağı çox sevindirir. Ona görə də Ali Başkomandanımız başda olmaqla bütün Azəri türk ordusuna öz minnətdarlığımı bildirirəm. Və Qarabağın qələbə xəritəsi ilə dinləyicilərimizin qonağı olmaq istərdim. Türkün qolun əyən olmaz, haqlarını yeyən olmaz, papağını geyən olmaz, gözün aydın, Azərbaycan. Uzun yollar keçər oldun, sərin sular içər oldun, Haqqın yolun seçər oldun, gözün aydın, Azərbaycan. Həsrət qalmış havasına, xarı bülbül yuvasına, el qayıdıb obasına, gözün aydın, Azərbaycan. Füzulilər aldı kamı, sönən yurtda yandı şamı, sevə-sevə deyir hamı, gözün aydın, Azərbaycan. Cəbrayılda güldü üzüm, alovlandı sönən közüm, el adından budur sözüm, gözün aydın, Azərbaycan. Xudafərin göz dağımız, ətir saçır gül bağımız, dalğalanır bayrağımız, gözün aydın, Azərbaycan. Dağa, daşa üzüm dəyir, düşmənləri ordum əyir, Qubatlıdan nəbi deyir, gözün aydın, Azərbaycan. Zəngilandan sar qaçıbdı, zülmətlərə nur saçıbdı, qan üstündə gül açıbdı, gözün aydın, Azərbaycan. Laçın yurdu yaylağımız, qan təpərli oylağımız, dilə gəlir qonağımız, gözün aydın, Azərbaycan. Şuşamızın səhər çağı, üzə gülür güllü bağı, cıdır düzü görmür yağı, gözün aydın, Azərbaycan. Kəlbəcərin isti suyu, göz yaşıdı ömür boyu, cavanları edir toyu, gözün aydın, Azərbaycan. Pənaxanın gəzən bağı, yağılara sinə dağı, nənələrin demir ağı, gözün aydın, Azərbaycan. Xocəbəndin ov bərəsi, Ağdərənin ağ dərəsi, dinə gəlir yer kürəsi, gözün aydın, Azərbaycan. Xocalıda od qalandı, dünya gördü, el talandı, qisasları tam alındı, gözün aydın, Azərbaycan. Düşmənlərə sinə gələn, ağdam oldu pərəm-pərən, deyəcəkdi xoş gün görən, gözün aydın, Azərbaycan. Xalqım özün öyəcəkdi, yağıları əyəcəkdi, qəhrəman da deyəcəkdi, gözün aydın, Azərbaycan. Bir daha bütün Azərbaycan xalqının gözü aydın olsun. Qarabağ Azərbaycandır.